Bir xəbər almışam. Bilmirəm, istəyirəm reklam fasiləsindən sonra xəbəri söyləyim. Yenə də bax deyəcəm, mən bu efirə gəlməzdən öncə efirə gəlmə bu dəqiqə söylədilər mənə. Efirə gəlməzdən mən bu gün verilişi başlanda söylədim ki, bax bu proqramı şou atı verilişini başlayanda mənim bir siyahı vardı ki, zəng vurdum bir-bir həmin o qonaqlara, hansı ki mən efirlərdə onları uzun zamandır ki görmürəm. Bilirəm ki Nadir çox kövrəkdir. Kövrəlib bəli, Azərbaycan incə sənətinə böyük bir Nadir böyük bir itkimiz var. Bugün Azərbaycan Respublikasının xalq artisti, çox dəyərli sənətkar. Mən efirə gəlməzdən öncə, mən yenə deyəcəm, şou atı verilişinə başlamazdan öncə o gözəl sənətkarla iki dəfə danışmışam. İki dəfə verilişimizə dəvət etmək istəmişəm və ən son dəvətim də məhz Rafael Dadaşov qonağımız olandaydı. Xalq artisti Amalia Pənahova gecə saatlarında 73 yaşında dünyasını dəyişib söylədilər. Allah rəhmət etsin. Bəli, bir qısa fasiləyə keçəcək biz indi reklam fasiləsinə. Reklam fasiləsindən sonra isə mən bir Rafael Dadaşov qonağımız olanda Amalia xanıma zəng vurdum. Ondan öncə də sırf Amalia Pənahova həsr etmək istədiyimiz bir veriliş var. Hazırlamışıq. Var idi daha doğrusu. Dedi Nanə, mən İnşallah sənin qonağın olacam. Baxıram, izləyirəm verilişlərini. Və şəxsən özü mənə söylədi ki, mən bu yaxınlarda söz verirəm sənin qonağın olacam. Çox heyif ki, Amalia xanım. Çox heyif ki, mən həqiqətən Allah ruhunu şad eləsin. İndi belə danışıram, inana bilmirəm. Çünki sonuncu zəngim Rafael Dadaşov qonağımız olandı, gözəl sənətkar qonağımız olandaydı. Çünki biz gördünüz mü, 4 dəqiqəlik sujeti təqdim etdik. Qısa fasilədən sonra həmin o sujeti izləyəcək. Qısa fasilə ayrılaq.